Zaqatalada mərkəzi yolda ot maşını aşıb, nəticədə ərazidə bir müddət hərəkət dayanıb. Hadisə bugün səhər saatlarında Zaqatala şəhəri Heydər Əliyev prospektində baş verib. Zərdab rayon sakini Səbuhi Abdullayev idarə etdiyi KAMAZ markalı qoşqulu yük avtomobili ilə dönmə əməliyyatı keçirərkən maşının qoşqusu aşıb, nəticədə qoşquda olan 250 ədəd ot bağlaması yola dağılıb. Bu səbəbdən prospektdə avtomobillərin hərəkəti məhdudlaşıb. Baş yol bağlı olduğu üçün gəldik şəhərin içindən. Znak o, yəni görsənmədi, bilmədi, gəldi bu küçəyə girdi. Küçəyə girməyəndə dönə bilmədiyimiz üçün traktorun dalına qoşduq, bu hadisə baş verdi. Əraziyə əlavə texnika cəlb edilərək dağılmış ot bağlamaları və yük maşınının qoşqusu götürüldükdən sonra prospektdə hərəkət yenidən bərpa edilib.